Alimlər anadan gəlmə karlıqdan əziyyət çəkən uşaqların eşitmə qabiliyyətini bərpa etmək üçün gen terapiyasından istifadə ediblər. Tədqiqat Şanghaydakı Fudan Universitetində aparılıb. Patientlər otof genindəki mutasiyaları səbəb olduğu otosional resesiv karlığın spesifik formasından əziyyət çəkiblər. Bu gen, səs siqnallarının qulaqlardan beyinə ötürülməsi üçün zəruri olan eyni adlı zülalı kodlayıb. Terapiya üçün otof geninin işlək versiyasını daşıyan adeno-asosiativ virustan istifadə edilib. O, xüsusi cərrahi əməliyyatla xəstələrin qulaqlarına daxil edilib. Prosedur əvvəlcə sıçanlar və primatlar üzərində sınaqdan keçirilib.